O kadar maddi imkanım olmuyor ki, ben o hem mesela öz cebimden alam istifade edeyim. Müəyyən bir müddət olur. Hiç evden alırsan, dosttan alırsan, kardeşten alırsan, ben hasta bir tanıştan alırsan. O yerler ucu kurtarandan sonra mecbursan ya uğurluğlamaysan, ya satmalısan veya da hasta cinayet aratmalısan. Narkotik astacağı ise o tamamıyla insanı insanlığından mahvedir. İnsanın en büyük hakimi yayın ki onun vicdanıdır. İnsan narkotik kabul edildiğinden sonra özü özlüğünde ile vicdanını başlar itilmeye. Mən sizə bir faktı demək istəyirəm ki, bir neçə il bundan əvvəl nişanlı cütlüklər cənub bölgəsindən daxil oldular və onların üzərində şəxsi yoxlama aparılması qərarı alındı. Təsəvvür edin ki, bəy kəskin şəkildə etiraz edir ki, mənim nişanlımı yoxlaya bilmərsiniz, biz həkimdən gəlirik, mənim gələcək həyat yoldaşımdır və gömrükçə onlara qanunvericinin tələbini izah etdikdən sonra üzərlərində şəxsi yoxlama aparıldı və xanımın daxil orqanından narkotik vasitə aşkar olundu. Və bu zaman təsəvvür edin ki, bəy indi əksini deyir ki, mən onu tanımıram, onunla heç bir əlaqəm yoxdur, ilk dəfədir görürəm. Əlbəttə, siz orada xanımın reaksiyasını görsəz, artıq o yerindəcə məyus olmuşdu ki, nişanlısı ondan narkokuryer kimi istifadə edir. Heç nə istəmirəm, o hisslər hansı kütləşir narkomanlarda? Mən elə bilirəm. Bu analıq hissidir, evladlıq hissidir, bacılıq hissidir. Bunlar hamısı kütləşir. Yoxdur. Elə bir his. Hə, bəlkə arada neysə, çünki arada his neysə gəlir, gedir. O da bilmirəm hansı bir müamil. Gəlir, saniyə çıxır, gedir o. O hisslər narkotik o hissləri hamısını kütləşdirir. Nə mərhəmət hissi var, nə vaxtı məncə elə bilirəm bütün hissiyatları öldürür. Ancaq o deyir, samovyjivaniya, instinkt var ancaq. Başqa heç nə. Özünkilərdən də qoruyasan, qıraqdan da, polislərdən, yəni hamıdan ancaq bu insid beynində oxurlanır.